Dostlar qoşulacaq, eybi yoxdur. Ha, ulan sağ olsun. O artık signal gönderdi. Yani saat sağ olsun. Ha, çok güzel. Salam değerli dostlar, aziz elliler, Qərbi Azərbaycan İctimai Birliyinin rəhbərliyi və üzvləri, eyni zamanda mərhum şairimiz Eldar İsmail Böyüktürk'ün adını daşıyan böyük bir qrupun üzvləri, fəalları. Hər birinizin axşamı xeyirli olsun. Artıq uzun bir müddətdir, buna uzun müddət demək olar, artıq 3 aydan 4 aydan bir zamandır ki, biz Zoom proqramı ilə, Nigar ablamızın dəstəyi ilə, köməkliyi ilə, çəkilişi ilə, Qərbi Azərbaycan İctimai Birliyinin təşkilatçılığı ilə, eyni zamanda Eldar İsmail Böyüktürk'ün təşkilatçılığı ilə bu silsilə tədbirlərimiz davam edir ki, bugünkü tədbirimiz də dəyərli şairimiz, sevimli şairimiz, hörmətli eloğlumuz Qəzənfər müəllim Məsumoğlunun poeziya gecəsinin həsr olunmuşdur. Bu mənada inanıram ki, dəyərli dostlarımızın iştirakı ilə hər zaman olduğu kimi bugün də maraqlı, ürəyə yatan, hər birimizin də yaddaşımızda belə xoş xatirələrlə qalacaq bir tədbir olacaq. Mən buna tam inanıram. Artıq dostlar da belə deyək, tədbirə qoşulmaq üzrədir. Və beləliklə bir şeir səsləndirim. Qəzənfər müəllimin bir şeirini səsləndirim. Yazır ki, eşqimdir başının üstündə çapan, sevgimdir canını yandırıb yaxan, ay mənəm uzaqdan həsrətlə baxın, yaxın gəl, pirinəm, ziyarət eylə. Səni yollarıma nur ışıq bildim, gözümün yaşını adınla sildim. Gündə neçə dəfə öldüm, dirildim, ölünəm, dirinəm, ziyarət eylə. İnam gətirdiyin yeganə dinəm, könlümdə yaşayan, dilimdə dinəm, köylünən ürəyin, duyan qəlbinəm, müqəddəs yerinəm, ziyarət eylə. Dayan, Qəzənfərin önündə dayan, kimdir cəmalından bir ömür doyan? Dünyada heç kimə agah olmayan, sehirli sirrinəm, ziyarət eylə. Yaxın gəl, yaxın gəl, pirinəm, ziyarət eylə. Dostlar, yaxın gəlin. Bu günləri biz Qəzənfər Məsumoğlunun söz dünyasının ziyarətindəyik, özünün ziyarətindəyik. Söz dünyası var olsun. Həqiqətən də gözəl bir söz dünyası var. Son zamanlar tanış olmuşuq, son zamanlar bir-birimizi oxumağa başlamışıq. Təbii bir şairdir, tam qısa və konkret olaraq deyim. Təbii bir şairdir. O şairlərdən deyir ki, Qəzənfər müəllim sözü zorla çıxardır. Sanki dağ adamıdır, dağ adamlarında əsasən belə olur. Sanki elə su kimi süzülür, gəlir şiir bunda. Bu mənada Qəzənfər müəllimə bu günləri ürəkdən təbrik edirəm, alqışlayıram. Həm öz adımdan, həm tədbir iştirakçıları adından. Və bu günləri burada iştirak edəcək dostlara, onu tanımayan dostlara azacıq da olsa mən biraz da Qəzənfər müəllimlə bağlı bilgiləri çatdırmağa çalışacağım. Çünki bu bilgiləri əslində hər zaman tədbirlərimizdə çox hörmətli elimiz, əzizimiz, hər birimiz çox sevimli olan, elə özü də, sözü də şirin olan Beyla xanım çatdırırdı. Buradan onu da salamlayırıq. Allah ondan razı olsun. Ama bu günlər o misyanı mən yerinə yetirməliyəm. Müəyyən işlərlə bağlı burada iştirak edə bilmədiyi üçün. Kimdir Qəzənfər Məsumoğlu? Qəzənfər Qurbanov Məsumoğlu. 1963-cü ildə noyabrın 22-sində Gürcüstan Respublikasında Dmanis rayonunun Əngirəvan kəndində Arxıbıçı ailəsində dünyaya göz açır. 8-ci sinifi kəndlərində bitirdikdən sonra orta təhsilini davam etdirmək üçün 1978-ci ildə Bakı şəhərindəki bir nömrəli fizika riyaziyyat təmayüllü internat tipli məktəbə daxil olur. 1980-ci ildə həmin məktəbi bitirir. 1981-ci ildə Azərbaycan İnşaat Mühəndisləri İnstitutunun Yol İnşaat Fakültəsinə qəbul olur. 1986-cı ildə həmin institutu bitirərək mühəndislik ali diplomuna yiyələnir. 1986 və 1990-cı illərdə təyinatla Qazaxıstan Respublikasının Çernoqrad vilayətində mühəndis kimi işləyə çalışır. 1990-cı ildən
daim olarak Bakı şəhərində yaşayır. Qəzənfər müəllim ədəbi yaradıcılığa hələ orta məktəb illərindən başlayıb. Şeirləri müxtəlif qəzetlərdə çap olunmuşdur. 2015-ci ildə isə Azərbaycan Yazıçılar Birliyinin üzvüdür. Əngirəvan kəndinin nəzərələri. Kimin yoxsa məhəbbəti. Mən gözəllik aşiqiyəm. Açıl sabahım, açıl. Sevgisiz ömür olmur. Sinəmdə bir ocaq yanır şeirlər kitabının müəllifidir. Şeirləri dövrü olaraq Azərbaycan, Yurş, Ekologiya və s. jurnal və qəzetlərdə dərc olunub və dərc olunmaqdadır. Azərbaycan televiziyasında və radiosunda şeirləri səsləndirilib. Bir çox antologiyalarda yer alıb. Hörmətli Qəzənfər müəllim, dəyərli şairimiz ailəlidir. Üç övladı, yeddi gözəl nəvəsi var ki, övlad və nəvələrinə can sağlığı, Qəzənfər müəllim onların başına nəsib olmasın, yaradıcılıq uğurlar diləyirik və beləliklə Qəzənfər müəllimi alqışlayırıq. Var olsun, yaradıcılıq uğurlar davamlı olsun inşallah. Və beləliklə bu tədbirin iştirakçıları olan dostları, ziyalıları dinləyək. Qərbi Azərbaycan İctimai Birliyinin rəhbəri, hörmətli Mürvət müəllim, hər zaman olduğu kimi, İlkin olaraq dinləməyə hazır və buyursun. Akşamınız xeyir, dəyərli qələm sahibləri, əzizlər, hörmətli yurtdaşlar, hər birinizi salamlayıram. Həmiş olduğu kimi, bugün də bir dəyərli qələm sahibimizin işığına yığılmışıq. Bugün Qəzənfər Məsimoğlunun yaradıcılıq gecəsidir. Qəzənfər müəllim də Azərbaycanın bir dilbər güşəsindən, Borçalı mahalındandır. Bugün ümumən Azərbaycanımız elə bir vəziyyətdədir ki, demək olar ki, Azərbaycanın böyük bir hissəsi işğal altındadır. Və biz Azərbaycanın bir hissəsinə pənah gətirərək həmin yurtlarımızın işğaldan azad edilməsi üçün belə deyək də çalışırıq. Hərəmiz öz bildiyimiz qədər, hərəmiz öz bacardığımız qədər mücadilə edirik. Amma bu mücadilədə şairlərin, yazarların üzərinə böyük yük düşür. Çünki həmişə xalqının, millətinin ağırlığını qələm adamları çəkir. O cümlədən Qəzənfər müəllim Məsimoğlu da bu qələm adamlarındandır. Elinin, obasının, millətinin qəhrini çəkən qələm adamlarındandır. Biz Eldar İsmail Böyük Türk Ocağını yaradanda bu minvalla yaratdıq ki, Turanın qurulmasını istəyən, Azərbaycanın bütövlüyünü istəyən qələm adamları bu ocaqda toplansın və az zaman içərisində xeyli mütərəqqi fikirli insanları bu qrupda toplaya bildik. Məqsədimiz də çəkici bir yerə vurmaq, Turana gedən yolu yaxınlaşdırmaq, Azərbaycanın bütövlüyü uğrunda, bütövlüyünə doğru gedən yolu hamarlaşdırmaqdır. Düzdür, bəzən bu gördüyümüz fəaliyyətlə razılaşmasaq da, amma dönüb geri baxanda az zaman içərisində xeyli iş gördüyümüzü də hiss edirik. Yəni, müəyyən qədər işlər də görülübdür. Burada bu yaradıcılıq gecələrini keçirməkdən məqsədimiz bu qələm adamlarının ictimaiyyətə, qələm adamlarının potensialının ictimaiyyətə təqdim olunmasıdır. Biz cəmiyyəti inandıra bilmərik ki, hansı işləri görmək olar. O baxımdan mən hər kəsdən xahiş edirəm ki, bu cür tədbirlərin video yazısını geniş yayımlayın. Bacardığınız qədər yayımlayın. WhatsApp əlaqələrinizdən yayımlayın. Facebook əlaqələrinizdən yayımlayın. Çünki bunu ictimaiyyət üçün eləyirik. Biz özümüz üçün yox. Ona görə də bu cür tədbirlərin yayılmasını
sürətləndirin, yayılmasına çalışın. Mən bir şey de deyim, buradaki gələm adamlarının mən hamısının böyük potensial olduğunu görürüm. Bu fikri bir dəfə də mən qeyd eləmişdim, təkrarlayıram. Bugün millətin Məmməd Arazı, Bəxtiyar Vahabzadəsi, Şəhriyarı, Xəlilzası sizlərsiniz. Sizlərin üzərinə böyük yük düşür. Eldar İsmail Böyük Türkü sizlərsiniz. Sizlər çıxmışsınız bu yola. Bugün Allah onlara gəni-gəni rəhmət eləsin, ruhları şad olsun. Bugün onlar bu həyatda yoxdur. Biz onların ışığını əldə mayaq tutub, sizlərlə getməliyik bu yolu. Millətin önündə sizlər olmalısınız. Millətin ağrısını, millətin acısını, millətin problemini sizlər qabartmalısınız. Mən çox məmnunam, çünki burada çox dəyərli insanlarımız toparlanıbdır. Mən bax bu tədbirlərin keçirilməsi üçün bütün gücünü sərf edən Zöhrə müəlliməyə çox təşəkkür edirəm. Bu Eldar İsmail Böyütürk ocağının rəhbəri kimi Zöhrə müəllimə həqiqətən də çox ağır bir yükü daşıyır. Qərb Azərbaycan İctimai Birliyindən bugünə qədər keçirilən tədbirlərin əksəriyyətinə cani dildən kömək olan, cani dildən dəstək olan, təşkilatçılıq edən Bela xanım Hüseynovaya təşəkkür edirəm. İndiyə qədər keçirilən tədbirlərimizin möhtəşəm alınması üçün Bela xanım da, Zöhrə xanım da demək olar ki, gərgin əmək sərf ediblər. Bizim dəyərli dostumuz, dəyərli qardaşımız Qərb Azərbaycan İctimai Birliyinin Mədəniyyət Şöbəsinin rəhbəri Akşin Acızadəyə təşəkkür edirəm. Çünki bütün zamanını ayırıb bu tədbirlərin yaxşı alınması üçün öz aparıcılıq qabiliyyətini, məharətini qoyur ortaya. Və hər birinizə təşəkkür edirəm ki, bu tədbirlərin möhtəşəm alınması üçün hər biriniz zaman, vaxt ayırırsınız. Mən Qəzənfər müəllim Məsimoğlunun müəyyən qədər yaradıcılığına nəzər salmışam. Açıq etiraf edeyim ki, Qəzənfər müəllimin bu yazı üslubu, ümumiyyətlə ruhu mənə də çox yaxındır. Mən də ədəbiyyatı sevən adamam. Şeirdən daha çox xoşlanıram. Gənc yaşlarımda demək olar ki, mən saatlarla şeir deyərdim, yorulmazdım və belə deyim də, davamlı olaraq deyərdim. Bəzən olurdu ki, bu münasibətim olduğu toy tamadalarından yarı zarafat, yarı ciddi bir değişmeler deyirdik. Yani şehirlerden benim öz şehrimden yok, şairlerin şehirlerinden. Yani bunu ona göre qeyd edirəm ki, ben de şehri sevenem, ben de edebiyatı sevenem ve Qəzənfər müəllim Məsimoğlunun da ruhunu özümə çok doğma bilirəm. Bir növdə Göyçə şairlərinin ruhunu görürəm Qəzənfər müəllimdə. Mən bu yaradıcılıq gecəsinə uğurlar arzulayıram. Eyni zamanda hər birinizə səslənirəm. Bu potensialınızı ortaya qoyun. Potensialınızı gizlətməyin. Bəzi dostlar həmişə təvazökarlıqla uzaq olaraq özlərini kənarda saxlayırlar. Bəlkə mən buna layiq deyiləm. Məndən qabaq filan kəs var, filan kəs var. Əziz dostlar, əgər sizin amalınız Turandırsa, sizin məqsədiniz bütöv Azərbaycandırsa, deməli, siz ən böyük vətən oğlu, vətən qızısınız, vətən oğlanısınız. Bunu hər kəs özlüyündə qəbul eləməlidir və bu vətən yolu, Azərbaycan yolu, Turan yolu, amalınız uğrunda övməz olun, yenilməz olun. Hər birinizə yaradıcılıq uğurlar arzulayıram. Qəzənfər müəllim Məsimoğlunun da bu yaradıcılıq gecəsini alqışlayıram. Mübarəkdir deyirəm. Buyurun. Çox sağ olun.
Mürvet müəllim, çox sağ olun, var olun, təşəkkür edirik və bu arada təşəkkürümüz xüsusilə ona görədir ki, beləfaqla bu tədbirlərin əslində ərsəyə gəlməsində əvvəldən sizin layihəniz olub, sizin təşəbbüsünüz olub, sizin təklifiniz olub və bizlər də təbii ki, təklifinizlə elə beləcənə davamlı olaraq gedirik və hər birimizin də düşünürəm ki, elə ürəyimiz gəldi. Çox sağ olun, var olun. Sevə-sevə sözü sözə yaraşdırar. Damarında axan qana qarışdırar. Qarşısında müqəddəs bir meyraş durar. Böyük yola çıxarandır. İz adamı, söz adamı. Bu günləri o söz adamlarından biri olan hörmətli Qəzənfər müəllimin söz dünyasının ışığındayıq. Söz dünyasının ışığına toplaşmışıq. Və demək olar ki, bu tədbirdə iştirak edən əksər insanlar da elə söz adamlardır. Bu mənada hər birini alqışlayıram. Milli kimliyimi arama mənim. Turan sevdalıyam, Türkün qızıyam. Damarımdan axır babamın qanı, mən Oğuz yerinin bir ulduzuyam. Turan sevdalıyam, Türkün qızıyam deyən söz adamı Zöhrə xanım Qaraqızını bu anda dinləyəcək, onun arzularını dinləyəcək. Və çox xahiş edirəm, hazırlaşın dəyərli aşığımız Sevil xanım. Bundan sonra Sevil xanımı mütləq dinləyəcək inşallah. Mütləq. Axşam mən çox təşəkkür edirəm. Mənə ilk öncə söz verdiniz. Bugün cümə axşamıdır. Mən istəyirəm ki, ocağına toplaşdığımız böyük üstadımız Eldar İsmail böyük Türkün ruhuna bir fatihə deyək. Allah rəhmət eləsin, ruhu şad olsun. Ruhu şad olsun. Ruhu şad olsun, bəli. Çünki ruhu şad olsun. Çox dəyərli dostlar toplaşıb və mən bu dostların hər birindən qürur duyuram. Bu gündə işığına toplaşdığımız çox dəyərli Qəzənfər müəllimin yaradıcılığı çox zəngindir, çox ürəyə yatımlıdır. Mən elə bilirəm ki, Qəzənfər müəllim hər tərəfli yazar şairdir və onun daha çox məhəbbət haqqında şeirləri məni məftun eləyir. Qəzənfər müəllimə bir dost kimi, bir qardaş kimi, bir şair kimi, bir vətəndaş kimi mənim özümün xüsusi simpatiyam var, hörmətim var, rəğbətim var. Qəzənfər müəllimə bu gözəl yolda, bu can sağlığı arzulayıram, uğurlar arzulayıram. Qoy qələmi həmişə yazar olsun, sözü kəsərli olsun, ömrü uzun olsun. Mən bugün Qəzənfər müəllimə onun bir neçə şeirini öyrənmişəm. İstəyirəm əvvəlcə onun şeirini söyləyəm. Sonra ona bir şeir həsr eləmişəm, o şeiri söyləyəm. Səhər tezdən yollarına baxıram, gözü yolda qalanına rəhm elə. Bir canım var alovuna yaxıram, ömrü günü talanına rəhm elə. Yalan olub məcnun kərəm yanımda, min aşiqin sevdası var canımda, ürəyindən gəlib keçir qanımda, səni səndən alanına rəhm elə. Ruhum badə, eşqim meydi, dolansız, olmuşam təzanəsiz, ruhsız, İxtiyarsız, icazəsiz, filansız varlığına, dolanına rəhm elə. Qəzənfərin nişanı sən, toyu sən, gəl bir yolluq sinəm altda uyu sən, könlüm gönçə qızıl gül güldü suyu sən, susuz qalıb solanına rəhm elə. Qəzənfər müəllimin bu gözəl şeirinə görə ona çox təşəkkür eləyirəm ki, bax, belə çox duyğulu, gözəl şeirlər yazır. Bəlkə mən sevgidən yazmayım daha. O qədər sevgi şeirləri yazıb Qəzənfər müəllim, indi sevgidən yazmayım deyir. Amma biz icazə vermirik. Fərhada yarmağa daha qalmayıb. Bəlkə mən sevgidən yazmayım daha. Kərəmdə yarmağa yağ da qalmayıb. Bəlkə mən sevgidən yazmayım daha.
Qulaqdı hər gələn içib gedibdi. Eşkidən köynəyini biçib gedibdi. Deyirlər gəlçliyim keçib gedibdi. Bəlkə mən sevgidən yazmayım daha. Kimlərsə könlündə gözündə çəkir. İçində inliyir üzündə çəkir. Kimlərsə ömrümün yüzündə çəkir. Bəlkə mən sevgidən yazmayım daha. Hakimi qaydası qanunu yoxsa, Abbası ağlarsa cinunu yoxsa, Qəzənfərdən ötə məcnunu yoxsa, bəlkə mən sevgidən yazmayım daha. Qəzənfər müəllim, qələminiz it olsun, elə həmişə sevərək sevgidən yazın. Çünki sizdə bu sevgi şeirləri çox möhtəşəm alınır. Mən də bugün dəyərli Qəzənfər müəllimim, belə bir şeirlə gəlmişəm onu təbrik eləməyə, yaradıcılıq gecəsinə uğurlar arzulamağa. Könlündə bahar var, könlündə yaz var. Dəyərli şair qardaşım Qəzənfər Məsimoğluna böyük hörmətlə. Borçalı elinin şair oğlusan. Könlündə bahar var, könlündə yaz var. Ruhun köhlənibdir gözəlliklərə. Ruhunda köksündə sədəfli saz var. Şeirin misra misra könüllər açır. Yayılır qəlblərə işıq nur saçır. Ruhlar təzələnir, qəm qüssə qaçır. Qəlbində inci tək nə qədər söz var. Nəğmədir sözlərin çağlayır axır. Çiçək çiçək olub zirvəyə baxır. Sevənə xoş gəlir, yandırır, yaxır. Düşməni odlayan nə qədər köz var. Solmaz gülistandı söz baxca bağın. Şehrində qüdrəti yenilməz dağın. Zöhrənin duası var yığın yığın. Dəyməsin qoy sənə nə qədər göz. Tanrı sizi pis gözdən, pis nəfəsdən hifz eləsin. Mənim dəyərli qardaşım, sizə bol-bol yaradıcılıq uğurlar arzulayıram. Var olasınız. Çox sağ olun. Təşəkkürlər. Çox sağ olun Zəhrə xanım. Bəli, var olun. Həm şairlə bağlı gözəl fikirləriniz üçün, dəyərli fikirləriniz üçün, həm də elə gözəl şeiriniz üçün çox sağ olun. Var olun. Və sizin bir fikrinizi də mən də təsdiqləyim ki, həqiqətən də Qəzənfər müəllimin sevgi şeirləri daha çox ürəyə yatandı. Həqiqətən də. Sanki şair bu günləri hardasa 55 yaşında yox. Sanki 25 yaşında bir gənc olaraq, bir gənc şair olaraq o şeirləri yazır. Var olsun, uğurlar diləyirik. Və mən biraz öncə qeyd eləmişdim ki, tədbirimizin elə bu məqamında, ilk dəqiqələrində Aşıq Sevil xanımı dinləyək. Sevil xanım buradadırmı? Bir də səs verərmi? Yox, gözəl olardı ki, tədbirimizin əvvəlində biz bir aşıq ifasını dinləyək. Təbii ki, daha sonra buna yenə yer verəcəyik. Sevil xanım, səsimizə səs verərsinizmi? Biraz öncə daxil olmuşdular, qeyd edim ki. Bu an görmürəm burada. Bu mənada mən zaman itirməyəcəm. Keçəcəm növbəti çıxışımızı dinləmək üçün bu mənada. Növbəti məqamlarda mən çalışacağım, dinləyim. Söz adamları yığılıb. Yenə qeyd edirəm, o söz adamlarından biri də Əzdimiz. Əzdi xanım Ağaçüyən qızı da o da yazdı ki, qələmi silahdır, sözü səngəri, sevməz inadından dönən kəsləri, yatar qəhrəmanı, yatar əskəri, şairlər yatanmaz dərdin əlindən. Bunu da Əzdi xanım deyir bu mənada. Bu günləri Qəzənfər müəllimin bu gözəl tədbirində görək. Əzdi xanım nə deyəcək? Buyursun, dinləyək. Çox sağ olun, Axşın bəy, təşəkkür edirəm. Bütün dəyərli iştirakçıların hər birini salamlayıram. Eyni zamanda Qəzənfər müəllimi də təbrik eləyirəm. Onun söz dünyasını təbrik eləyirəm. Və vaxtı yubatmadan sizin sözünüzün davamı olaraq demək istəyirəm ki, Qəzənfər müəllimin 6 kitabı çap olunubdur. Onların hər birində mənəvi yüklü, poeziya yüklü şeirlər öz yerini tutmuşdur. Qəzənfər müəllim bilirsiniz ki, yaradıcılığında qeyd eləyib ki, ömrünün 5 ilini, bəlkə də ondan çox illərini Qazaxıstan Respublikasının Zelenoqrad şəhərində, indiki Astanada keçiribdir.
o poeziyadan, Azərbaycan mühitindən, doğma yurtdan, eldən, obadan, vətəndən aralı düşübdü. Aralı düşməsinə baxmayaraq, həmişə də vətənlə, torpaqla döyünüb ürəyi və o qərib eldə biz onu da qeyd edeyim ki, Qəzənfər müəllim atasını çox erkən yaşlarından itiribdi, 5 yaşında ikən atasını itiribdi. Anası Nazan ana, 7 evladını eyni zamanda Qəzənfərdə daxil olmaqla çox çətinliklə böyüdübdü. O, həmin o çətinlikləri Qəzənfər müəllim öz şeirlərində, poeziyasında o qədər incə detallarla tərənnüm edir ki, istər-istəməz o səhnələr insanın gözü önündə canlanır. Qəzənfər müəllim Selinəqaratda yaşayarkən, işləyərkən ailəsi ilə bərabər o vətəni heç vaxt unutmur. Vətəndən kənarda özünü kimsəsiz, qərib hiss elədiyindən qərib təxəllüsü ilə, küskün ləqəbi ilə şeirlər yazardı. Şeirlərinin birində yazırdı. Qurbət eldən həsrət-həsrət boylanan, gözlərimin axan yaşı vətəndir. Atəşindən pərvanə tək yanar, yanar can, hər kəlməmin əzəl başı vətəndir. Hər gün ömrə bir çeşmədir bir ilmə, qərib oldum, on il nədir, bir il nə, yat torpaqda qızıl ola, sərilmə, doğma elin qara daşı vətəndir. Qərib, dünya yaydır. Çəkmə oxu yox. Daha dan sökülür gözlərimdə yuxu yox. Öz elindən, öz obandan çoxu yox. Harda görsən, üçü beşi vətəndir. Qürbət yerdə, yəni Azərbaycanları görəndə o insanları vətən bilib Qəzənfər. Qəzənfər sözdən, şeiriyyətdən aralı düşsə də işlə əlaqədar. Və öz vətənimizə qaydanda 2011-ci ildə birinci kitabı çapdan çıxır. Kimin yoxsa məhəbbəti. Bu kitabda da onun uzun illərdən bəri yığılan şeirləri toplanıbdı. Şeirlərdə gəraylılar, deyişmələr, qoşmalar, təznislər öz yerini almışdır. Eyni zamanda həm 2011-ci ildə də Qəzənfər Məsimoğlunun Əngiravan kəndinin şəcərələri adlı kitabı da çap olunmuşdur. Baxmayaraq ki, o 2011-ci ildə çap olunmuşdur. Qəzənfər müəllim 3 ildən artıq vaxt sərf eləmişdir o kitaba. O kitabda kəndinin, Əngiravan kəndi bilirik ki, Gürcüstan Respublikasının Borçalı mahalının ən necə deyərlər görkəmli yerlərindən, havası gözəl, suyu, bulaq suları gözəl olan bir yerdir. Həmin kəndin Qəzənfər müəllim çox çətinliklə 500-dən artıq ailənin şəcərəsini bir kitabda cəmləşdirmişdir. Siz bilirsiniz ki, şəcərə yazmaq nə qədər çətindir. Burada elə bil ki, biz tirə deyirik də, Axşın bəy, biz tirə deyirik, yəni o mahaldır, obadır. Bizim kəndimizdə mən 9 tirə var. Qəzənfər müəllim Gilin kəndində də 3 tirə olubdur. O tirələrdən uzaq verdilər, çopurlar, tanrı verdilər və sonralar artıq bu tirələr, bu nəsillər 6 nəsil 6 tirə olubdur. O kənd Əngiravan kəndi də Böyük Vətən müharibəsinə 25-dən çox gənc yola salıbdır və onun 12-si geri qayıdıbdır. Kəndin şəcərlərində maraqlı hadisələrdən də bəhs edir Qəzənfər müəllim. O vaxtın qəhrəman ata-babalarından söhbət açır. Onu da qeyd edeyim ki, Qəzənfər müəllimin yazdığı şeylər kitabının hər birinə öz torpağının, öz yurdunun dəyərli şairi Mədəd Coşğun ön söz yazmışdır. Mədəd Coşğun da siz söz dünyasına bələdsiniz. Və mən çox şadam ki, Qəzənfər müəllimin 3 kitabına da korrektor olmuşam, redaktor olmuşam. O üzdən də Qəzənfər müəllimin yaradıcılığına bir addım da yaxınam. Asıl sabahım, asıl adlı şeirlər kitabı da Qəzənfər müəllimin sayca 4-cü kitabıdır. O kitabda da yenə Mədəd müəllim öz ön sözünü yazmışdır. Və kitabda dərs olunan mövzular insanı özünə cəlb eləyir. Torpaq mövzusu, vətən mövzusu, torpağa, kəndə bağlılıq, vətənpərvəli şeirləri, sevgi şeirləri Qəzənfərin yaradıcılığının əsasını təşkil edir.
Onun şeylerinin esasında dağlar mevzusu, təbiət mevzusu, bulaq mevzusu, bulaqla bazı kentdə gördüyü o əhval ruhiyyə təşkil edir. Və dağlarla söhbəti, mən istəyərdim onun bir şiirini deyim. Şiirlərindən çoxunu əzbər bilirəm. Onun dağlarla bağlı bir şiiri var. Yenə durub yol üstündə dağlar məni gözləyirmiş. Gül çiçəyi bol üstündə dağlar məni gözləyirmiş. İndi duydum ilqarını, geyinib toy paltarını, gözləyən tək yar yarını dağlar məni gözləyirmiş. Koftası var yaşıl otdan, kəlağayı ağ buluddan, o vəfalı mən unutqan dağlar məni gözləyirmiş. Səxan şimşək qardaşımı, yağan yağış göz yaşımı, qatıb söhbət söz başımı, dağlar məni gözləyirmiş. Qəzənfərəm axan çaylar, sinəsində qışlar, yaylar, ötüşsə də illər, aylar, dağlar məni gözləyirmiş. Bəli, bu da belə dağlarla bağlı şeir. Qəzənfər müəllimin Sevgisiz Ömrü Olmur adlı şeirlər kitabı sadəcə 5-ci kitabıdır. O kitabda da yenə də çox gözəl şeirlər yer alıbdır. Sevgi şeirləri bayaq siz qeyd elədiyiniz kimi, Axşın bəy, sevgi şeirləri çox gözəl tərənnüm.